İyunun 12-sində Bakı-Şamaxı yolunda avtobusun iştirakı ilə ağır yol nəqliyyat hadisəsi baş verib. Avtobusda 279 sayılı məktəbin müəllimləri, şagirdləri və onların valideynləri olub. Anası ilə birlikdə kiçik qardaşını səfərdə müşayiət edən 9-cu sinif şagirdi Aleksandra Efimenko qəzada ağır xəsarət alıb. Media.az qəzada xəsarət alan məktəblinin anası ilə söhbətləşib. Qızın anası Natalya Varapayeva bildirib ki, 4-cü sinif şagirdlərinin valideynləri Şamaxıya tur barədə məlumatı sosial şəbəkələrdə Empathy Travel Tourism Agentliyinin səhifəsindən əldə ediblər. Agentliyin işçisi ilə əlaqə saxladıqdan sonra səfərin təşkili ilə bağlı razılığa gəliblər. Səyahət agentliyi bizə proqramı və cədvəli göndərdi. Həmçinin sürücüsü olan avtobus və iki qız bələdçi ilə təmin etdi, deyə Varapayeva bildirib. Uşaqlar və böyüklər Bakıya eyni avtobusla geri qaytarılıb. Qadının sözlərinə görə nəqliyyat vasitəsinin sürücüsü avtomobili yüksək sürətlə idarə edib və özünü aqressiv aparıb. Mən onun arxasında oturmuşdum və gördüm ki, sürət hətta bir anda 120 km saata çatıb. Orada isə yol çox dar və təhlükəlidir. Biz valideynlər dəfələrlə ondan sürəti azaltmağı xahiş etdik. O isə kobud cavab verərək işini daha yaxşı bildiyini və ümumiyyətlə proqramda göstərilən vaxtdan gec gəlsək şirkətin ona pul verməyəcəyini bildirdi. Üstəlik də bizi hədələdi və hamınıza pis olacaq deyərək söydü, deyə Varapayeva əlavə edib. Zərər çəkənin anası avtobusun döngədə sürüşdüyünü, sürücünün idarə etməni itirdiyini və nəticədə avtobusun beton hasara çırpıldığını iddia edir. Qızım ön şüşədən uçdu və beton bariyerin arxasında olan dərin dərəyə düşdü. Mən də yıxıldım və hasara dəydim. Məni çıxartdılar. Saşanı axtarmağa başladım. Qızımın uzanmış qanlı siluetini görəndə elə bildim ki, övladımı itirmişəm. Yoldan keçən Sadıq adlı vətəndaş dayandı və qızımı dərədən çıxarmağa kömək etməyə başladı, deyə Natalya Varapayeva əlavə edib. Onun sözlərinə görə, valideynlər dərhal təcili yardım çağırıblar. Həkimlər heç cür gəlmirdi. Bizim üçün isə hər saniyə önəmli sayılırdı. Həmin şəxs bizi ən yaxın xəstəxanaya, Qobustan Mərkəzi Rayon xəstəxanasına aparmağı təklif etdi. Biz ona çox minnətdarıq. Qanlar içində olan 9-cu sinif şagirdi maşının arxa oturacağına qoyularaq xəstəxanaya çatdırılıb. Xəstəxanada ona qan köçürülüb, ilkin tibbi yardım göstərilib, dizi tikilib, anasının isə çənəsi yerinə bərk edilib. Ən çox Saşanın ayağı xəsarət almışdı, parçalanmışdı, sanki əks tərəfə bükülürdü. Ayağı əvvəlkindən qısalıb sanki. Onun bütün bədəni, xüsusən də başı və üzü dəhşətli dərəcədə zədələnib, deyə Natalya Varapayeva bildirib. Məktəbli qızın anası və onun oğlu nisbətən yüngül bədən xəsarətləri alıblar. Qobustan Mərkəzi Rayon xəstəxanasında həkimlər Efimenkonun Bakının Sabunçu xəstəxanasına göndərilməsini istəyiblər, lakin qadın qızının mərkəzi klinikaya göndərilməsində təkid edib. Saşanı müayinə etdilər, yaraları tikildi və 6 saat davam edən 2 çətin əməliyyat aparıldı. Onun ombası və dizini sözün əsl mənasında yenidən hissə-hissə birləşdirirdilər. İndi ayağına dəmir implantlar qoyulub ki, bu da üzündəki çapıqlar kimi ömürlük qala bilər. Qızım üçün indi həm mənəvi, həm də fiziki cəhətdən çox çətindir. Çox sayda ağrı kəsicilər onun vəziyyətini yüngülləşdirmir. Bir valideyn kimi bu mənim üçün böyük zərbədir, deyə zərər çəkənin anası kədərini ifadə edib. Onun sözlərinə görə, müalicə üçün artıq 7000 manat ödəyib. Qadın rus dili və ədəbiyyatı müəllimi işləyir və bu məbləği tək başına ödəyə bilmədiyi üçün köməyinə həmkarları və dostları gəlib. Bütün bu müddət ərzində Turizm Agentliyindən bir dəfə də olsun uşağın vəziyyətini öyrənmək üçün zəng etmədilər. Burada hətta maliyyə dəstəyindən də söhbət getmir. Empathy Travel-in əməkdaşı yalnız 3 digər uşağın tibbi müayinəsi üçün pul ödəyib. Həmçinin deyib ki, tur zamanı bələdçi fotoaparatını itirib və səfər üçün ödədiyimiz pul yoxa çıxıb. Əgər pulu tapsa, qalan xəsarət alanların da müalicə xərclərinin ödənilməsi barədə düşünəcək, deyə Varapayeva qeyd edib. Qarşıda Aleksandra Efimenkonu uzun reabilitasiya dövrü gözləyir. Tezliklə o, dizini necə bükməyi yenidən öyrənməli olacaq. Həkimlərin proqnozlarına görə, o yalnız 6 aydan sonra ayaq üstə dura biləcək və bu zamanda axsayaraq yeriyəcək. Qeyd edək ki, Efimenko əlaçı tələbə olub, 2 model agentliyində çalışıb, həmçinin moda nümayişlərində və müxtəlif məktəb tədbirlərində iştirak edib. Qızın anası yol qəzasının araşdırılmasını tələb edir və həm sürücü, həm də Turizm Agentliyinin direktorunun günahkar olduğunu hesab edir. Cəmi 4 gün sonra polis əməkdaşları valideynlərdən ifadə almaq üçün məktəbə gəldilər. Mənimlə heç kim əlaqə saxlamayıb, baxmayaraq ki, mən daim mərkəzi klinikadayam və onlarla danışmağa hazıram. Mən sürücü və şirkət müdiri ilə bağlı düzgün araşdırma aparılmasını və onların ədalətli şəkildə cəzalandırılmasını
cəzalandırılmasını tələb edirəm. Media.az adı çəkilən qurumun əməkdaşı Kamran Məmmədovla əlaqə saxlayıb. Söhbətin əvvəlində həmin şəxs bu şirkətdə çalışıb-çalışmadığına qərar verə bilməyib. Gah Muradın dostu olduğunu və agentliklə heç bir əlaqəsinin olmadığını deyib, gah əməkdaşı olduğunu, gah başqa şirkətin sahibi olduğunu. Məmmədov qəzanı belə şərh edib. Siz küçəni keçərkən və ya maşınla evə qayıdarkən sizə heç nə olmayacağına zəmanət verə bilərsinizmi? Restoranda müştəri yemək yeyib boğularaq ölüb, indi heç kim yemək yeməsin. Bunlar real həyat hadisələridir. Bununla bağlı zəng edib vaxtınızı itirməyə dəyməz. Media.az özünü Murad Qəhrəmanov kimi təqdim edən turun təşkilatçısı ilə də danışıb. O, Kamran Məmmədovun onların turizm agentliyinin əməkdaşı olduğunu təsdiqləyib. Həmin şəxs qəzada Empathy Travel şirkətinin iştirakını qəti şəkildə təksib edib. Valideynlər turizm agentliyi ilə müqavilə imzalamayıblar. Ona görə də bizim hadisə ilə heç bir əlaqəmiz yoxdur. Səfər şirkət adından deyil, fərdi şəkildə təşkil olunub. Onları avtobus və bələdçilərlə təmin etdim. Bu mənim şəxsi məsuliyyətimdir. Sadəcə sürücünün nömrəsini verdim. Qəzaya görə də o məsuliyyət daşıyır. Elə öz sözlərinin də əksinə olaraq, agentliyin hazırladığı tur proqramı ilə bağlı suala cavabında Qəhrəman bunun ümumi şablon olduğunu deyib. O bildirib ki, zərər çəkənlərin yerləşdirildiyi xəstəxanaya baş çəkib bəzilərinin müalicəsini ödəyib. Hər kəsə kömək edə bilmərəm, məcbur da deyiləm. Vəkilimlə danışdım və o günahsız olduğumu təsdiqlədi. Mən hadisə yerində deyildim. Sürücü isə avtobus sahibinin işçisidir, deyə turun təşkilatçısı bildirib. Onun sözlərinə görə, ağır yaralanan Aleksandr Efimenko'dan bu yaxınlarda xəbər tutub. Mən onun anasının telefon nömrəsini götürdüm və qızın vəziyyəti ilə maraqlanacağım. Bir müddət əvvəl sosial şəbəkələrdə Qubalı iki qardaşın buraxılış imtihanlarında eyni 277 bal toplamaları trendə çevrilmişdi. Artıq qardaşların böyüyü. Bu il Azad Məmmədov adına Quba şəhər 2 saylı təbiət fənləri təmayüllü məktəb liseyi bitirən Əli Vahabov artıq tələbə olmaq arzusuna çatıb. Bizim nöqtə medianın məlumatına görə Əli Vahabov iyunun 5-də 4-cü qrup üzrə verdiyi qəbul imtihanında 384 bal toplayaraq ümumilikdə 661 bal yığıb. Qardaşım Əfqanla buraxılış imtihanında eyni balı toplamışdıq. Əfqan 9-cu sinifi bitirdi, mən 11-ci sinifi. Gecə gündüz çalışdım. Şadam ki, zəhmətkeş valideynlərimin əziyyətini yerə vurmadım. Sevinirəm ki, müəllimlərimin də etimadını doğrultdum. Əli həkim olmaq arzusundadır. Tibb Universitetinin müalicə işi fakültəsində təhsil almağı qərar alıb. Amma o topladığı 661 bala qani olmaq istəmir. İyulun 21-də keçiriləcək şans imtihanına qatılıb daha yüksək nəticə qazanmaq üçün çalışır. Deyir ki, hədəfim 700 bala çatmaqdır. Gənc məzuna uğurlar arzulayırıq.